Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, əziz muğam sevərlər və musiqi sevərlər. Ustad dərsinin kameraları bugün doğma Şuşada, Şuşa qalasının önündə qurulub. Və bugünkü gündə məhz bu məkanda sizinlə bərabər olmaq olduqca qürur verici, eyni zamanda həyəcanlıdır. Mən düşünürəm ki, bugünkü verilişimizdə Şuşanın musiqi mühiti ilə bağlı apardığımız söhbətlər sizin üçün də maraqlı olacaq. Biz dəfələrlə verilişlərimizdə Şuşa xanəndələri haqqında danışmışıq, Şuşadan olan ustad sənətkarları yad etmişik. Amma bugün biz ustad dərsində, ustadlarımız haqqında doğma Şuşada olaraq sizə danışacağıq. Və əlbəttə ki, bu verilişdə bir aparıcı olaraq mənim hər hansı bir həyəcanımı yəqin ki, sevimli tamaşaçılarım üzürlü qəbul edəcəklər. Amma mən inanıram ki, bu həyəcan tezliklə aradan gedəcək, çünki çox maraqlı qonaqlarım var. Onları sizə böyük məmuniyyətlə təqdim etmək istəyirəm. Bizim qonaqlarımız, verilişimizin bugünkü qonaqları, hər ikisi əslən Şuşadan olan tədqiqatçılardır. İlhami Cəfərsoy, Dilçilik İnstitutunun Qədim Dillər və Mədəniyyətlər Şöbəsinin müdiridir. Rövşən Məmmədov isə musiqi araşdırmacısıdır. Xoş gəlmişsiniz hər ikiniz, xoş gördük sizi. Siz Şuşaya daxil olar olmaz, Şuşaya girərkən mən sizdəki o həyəcanı gördüm. İllərdir ki, siz Şuşanı görmürdünüz, Şuşadan uzaqdaydınız, belə deyim. Yəni, Şuşa həsrəti ilə yaşayırdınız. Bugün Şuşadasınız, illər sonra o əhvalı, o ovqatı sizin dilinizdən, yəni o hisslərin izahını, tərənnümünü sizin dilinizdən eşitmək istəyirik. Bugün Uca Tanrının ən xoşbəxt günlərindən biridir ki, bizim qəhrəman əsgərlərimizin qanı ilə, canı ilə, qəhrəmanlığı ilə bu torpaqlar yenidən bizə qaytarıldı. Və biz bu günü gördük və öz doğma Gəncə qapısının qarşısında, Şuşa qalasının qarşısında bu verişi çəkmək imkanı bizə yarandı. Mən heç zaman İnanmıram ki, insanın heç bir sevinci, heç bir şadlığı vətənə qayıtmağa bərabər olsun. İnsanın ən böyük sevinci bu torpaqdan yaranıb, bu torpaqda yaşamaq və bu torpağa köçməkdir. Ona görə də bugün mən minnətdaram öz qüdrətli ordumuza, öz komandanımıza ki, bu günləri bizə, o cümlədən biz Şuşalılara yaşatdım. Əslində isə Şuşa yalnız Şuşalıların deyil, bütün Azərbaycanındır. Şuşadan çıxan müğənnilər, Şuşadan çıxan musiqiçilər yalnız Şuşanın fəxri deyil, bütün Azərbaycanın fəxridir və bəzi məqamlarda hətta Türk dünyasının fəxridir. Bizim musiqi sənətinin Şuşada bu cür inkişaf eləməyinin ilk səbəbkarı Pənah Əli xandı və oğlu İbrahim xandı. Əgər bu dağların qoynunda o qalaları çəkməsəydilər, o sığınaqları tikməsəydilər, düşməndən qorunmasaydılar, Aran rayonlarında olan mədəniyyət dağıla bilərdi. Həmin mədəniyyət köçdü Şuşaya, burada inkişaf elədi, burada yeni məna və məzmun qazandı. Rövşən müəllim, biz sizi bugün verilişimizin qonağı olaraq dəvət etsək də, əslində siz ev sahibisiniz. Çox sağ olun, minnətdarıq. Əvvəla mən elə bu dəvətə görə sizin ictimai televiziyaya, minnətdarlıq edirəm ki, 29 illik bu həsrətdən sonra biz artıq şadıyıq. Bu günləri sizinlə bu gözəl şəhərdik, bu əvəz olunmaz, qeyri-adi bir şəhərdik. Şuşa, biz Şuşalılar üçün, biz Azərbaycanlılar üçün namus, qeyrət bir diyarıdır, yeridir. Bugün bu şəhər artıq erməni işğalçılarından azad olunubdur. Bizim azərbaycanlılarımız, öz xalqımız bu torpağın sahibidir. Şuşaya gələndə bir neçə saat vaxtımız oldu ki, siz rahat gəzəsiniz, görmək istədiyiniz, olmaq istədiyiniz məkanlarda olasınız. Birinci, yəqin ki, evinizi axtardınız, hə? İlham müəllim, Rövşən müəllim. Birinci, küçə ilə baxa-baxa, dostların, tanışların, evlərin görə-görə gəldim. İnanın ki, öz evimə axırıncı getdim, baxdım. Axı, o hamısı mənim evimdir. Elə bilirəm ki, o ağaçlar, o yolun qırağındakı o daşlar hamısı mənimdir. Yəni, öz qonşularımdan başladım. Atamın dostu rəhmətli Nalbənd Cəllinin evindən başlamış. Düz Uğuru bəyin mülkünə qədər gəzdim. Bir-bir evlərə baxdım. Mənim evimin ancaq divarları qalıbdır.
yaxınlaşdım öz evimə, evimin divarlarını öpdüyüm, o günləri yada saldım, övladlarımı yada saldım və mən öz yaxın qonşum rəhmətli Süleyman Ələsgərovu yada saldım. Onun nəvələri mənim oğlanlarımla oynayardı. O yuxarı mərtəbədə musiqi bəstələdikcə onlar həyətdə ona baxıb oynaşardılar. İndi onun evindən ancaq binövrəsi qalıb, mənim evimin divarları qalıb. Ancaq bizim üçün bu böyük elə bir xoş gündür ki, o divarların özü mənə 10 mərtəbəli binalardan daha gözəl gəldi mənə. Ona görə ki, orada Süleyman Ələsgərov mahnı bəstələyirdi, bizim övladlarımız oynayırdı. Şuşa deyəndə Qafqazın konservatoriyası kəlməsi yada düşür. Şuşa musiqimizin beşiyidir. Və Rövşən müəllim Cəbbar Qaryağdı oğlu ocağının deyərdim yadigarlarından biridir. O mənada ki, Cəbbar Qaryağdı oğlunun qohumudur. Elə deyil Rövşən müəllim. Sizin babanızla Cəbbar əmi çox yaxın qohum və dost olublar. Azərbaycanın xanəndəli sənəti deyəndə ilk yada düşən adlardan biri də Cəbbar Qaryağdı oğlu adıdır. Gəlin Şuşanın musiqi mühitindən danışaq, Şuşa xanəndələrindən danışaq. Şəhbanə xanım, bu bütün Azərbaycana məlumdur, dünyaya məlumdur ki, Şuşa Qafqazın konservatoriyasıdır. Şuşa mühiti elə bir mühitdir ki, orada daşlar da, qayalar da, güllər də, çiçəklər də hamısı musiqi səsi verir. Bunu təsadüfü deyil ki, Avstriyanın Vena şəhəri, İtaliyada Neapol şəhəri olduğu kimi, Azərbaycanda da Şuşa mədəniyyət beşiyidir. Və konservatoriya adı təsadüfü bu şəhərə qoyulmamışdır. Ümumiyyətlə, Şuşa Pənahəli xan elə bir şəhər salmışdı ki, bu şəhər hər tərəfli bir şəhər olmuşdur, əsaslandırılmış bir şəhər olmuşdur. Və Respublikanın digər yerlərindən, o vaxt deyək ki, Azərbaycanın digər yerlərindən bura seçmə ailələr, seçmə nəsillər gəlmişdi. Və burada həmişə bu yaşayan insanların yaxşı imkanları olubdur, şəraitləri olubdur. Burada tacirlər, burada sənətkarlar bu şəhərdə hədsiz çox olubdur. Və şəhərin ilk dövrlərindən bu şəhərdə əhali çox olub. O qaldı musiqiyə. Musiqi o yerdə olur ki, orada iqtisadi durum yaxşı olur, insanların əhval ürəyəsi yaxşı olur. O zaman musiqi yada düşür. Və bu belə vəziyyətlə bağlı olaraq da burada musiqi şənlikləri olubdur. Yığıncaqlar olubdur, hər bir tədbirlər olubdur və bura musiqiçilər dəvət olunub. Və bu musiqiçilər bir-biri ilə rəqabət aparıblar ki, məsələn, hansı musiqiçi daha çox dəvət olunur və bu tərzdə də bu şəhərdə mən deyərdim ki, həmin o musiqi inkişaf eləyibdir. Şuşa muğamatın beşiyidir. Burada deməli Hacı Hüsü, Hacı İsi, ondan sonra Bülbülcan və digər xanəndələr olubdur. Cəbbar Qaryağdıoğlu, bəyək adını çəkdiyim musiqiçilərdən sonra, xanəndələrdən sonra bu xanəndəlik sənətini davam elətdiribdir. Cəbbar Qaryağdıoğlu, deməli, o ilk yaşlarından musiqiyə həvəsi olubdur. Şuşada onların evi, Cəbbar Əmigilin evi, deməli, Seyidlər məhəlləsində olub, bu cıdır cüzünə yaxın olan bir məhəllədir. Həmin o cıdır cüzünün yaxınlığında kaha var, kaha olubdur, o kahada məclislər olurmuş, şeir məclisləri olurmuş, yığışırmışlar və Cəbbar əmi də müşahidə aparmış. Və bu ünvandan onun ilk müəllimi Xarrat Qulu olub, ondan sonra 10-15 yaşlarında isə Mirzəli Zeynalabdin Cəbbar Qaryağdıoğluna dərs keçibdir. Cəbbar Qaryağdıoğlunun 16 yaşında ikən Qurtlar məhəlləsində bir toy məclisi olub və ilk dəfə ən çox oradan Cəbbar Qaryağdıoğlu tanınıbdır. Hacı Hüsü o vaxtı məşhur xanəndələrdən həmin məclisdə iştirak eləyib. Cəbbar Qaryağdıoğlu deməli, muğam ifa eləyibdir orada və bundan sonra Hacı Hüsü ona qiymət veribdir. Və bu ünvanla da onun sənəti
daima üzərində işləyibdir. Deməli, sədası Bakıya və digər bölgələrə gedibdir. Qaryağdıoğlu Cabbar tək deməli ondan sonra demək olar ki, bütün bu muğamlarda Azərbaycan şeirlərindən istifadə olunubdur. Cabbar Qaryağdıoğlu ilk dəfə olaraq həmin o muğamlarda Azərbaycan şairlərinə müraciət eləyib. Füzuli, Natəvan, Qasım bəy Zakir bunlardan bəhrələnmişdir. Söhbətimizin bu yerində istərdik ki, Şuşa xanəndələri ilə bağlı, yəni bir çox sənətkarlarımızın adlarını çəkdiniz Rövşən müəllim. Məşədi İsi, Hacı Hüsü, Cəbbar Qaryağdıoğlu, Malıbəyli Həmid və başqaları. Təəssüflər olsun ki, əziz tamaşaçılar, onlar öz səslərini ötən əsrin əvvəllərində qramofon vallarına yazdırdıqları üçün bugün həmin ifalar texniki baxımdan ola bilər ki, bir balaca uyğun səslənməsin, yəni efir baxımından, texniki imkanlar baxımından. Amma unutmayaq ki, həmin səslər Azərbaycan musiqisinin, Azərbaycan milli musiqisinin, belə deyək də, yazılmış və bugünə qədər bizə gəlib çatmış ilk səsləridir. Biz o ifaları da eşidəcəyik verilişimizdə. Eyni zamanda Şuşa xanəndələri haqqında çox maraqlı bir sujetimiz var. Əgər icazə versəydiniz, biz həmin sujeti təqdim edək tamaşaçılarımıza. Şuşa xanəndələri, Şuşanın ədəbi mühiti haqqında maraqlı məlumatlarla zəngin olan həmin sujetdən sonra yenidən buradayıq, Şuşadayıq, bizdən ayrılmayın. Azərbaycan tarixən qədim musiqi ənənələrinə malik olub. Muğamlarımız, mahnılarımız tariximizlə yanaşı, taleyimizi də özündə əks etdirir. Əsrlər boyu yaranan mahnı və təsniflərimizin, oyun havalarımızın sütunu isə muğamatdır. Əsrlərdir ki, Azərbaycan muğamı sərhədləri aşaraq, hətta onu ilk dəfə eşidənlərin belə ürəyinə yol tapır. Bu isə elə-belə asanlıqla başa gəlmir. Muğamımızın ən yaxşı carçıları xanəndələrimizdir. Azərbaycanın hər güşəsində gözəl səslər, yaxşı ifaçılar olub. Musiqimizin beşiyi isə həmişə Şuşa hesab olunub. Bütün Qarabağ xanəndələrini bir yerə toplayan Şuşa musiqi mühiti. O mühit kimləri bizə bəxş etməyib ki? Hacı Hüsü, Məşədi İsi, İslam Abdullayev, Cabbar Qaryağdıoğlu, Seyid Şuşinski, Xan Şuşinski sadalamaqla bitməz. Firidun Şuşinski yazır ki, 19-cu əsrin ortalarında Şuşada çox məşhur musiqi məktəbləri yaranırdı. Məktəb deyəndə musiqi məclisləri də yada düşür. Qarabağ xanəndələri, musiqi biliciləri bir yerə yığışar, ifaları ilə, söhbətləri ilə gənc xanəndələri bilgiləndirərdilər. Məsələn, Şuşada Xarratqulu məşhur musiqi şunas hesab olunardı. Təsəvvür edin ki, Xarratqulu məhərrəmlik təziyyəsini keçirmək üçün Şuşanın cavanlarını başına yığıb, onlara muğamları oxumağı öyrədərdi. Və həmin istedadlı cavanlar təkcə dini mərasimlərdə mərsiyə deməklə kifayətlənmirdilər. Onlar Şuşa toylarının da bəzəyi idilər. Əsrin sonlarında Qafqazdan, yaxın Şərq və Orta Asiyadan olan şairlər, musiqiçilər Şuşaya toplaşardılar. O illərdə görkəmli dramaturq Əbdürrəhim bəy Haqverdiyev deyərmiş ki, hara getsən, orada musiqiçini Qarabağlıdan görərsən. Həqiqətən də Qarabağ xanəndələri və sazəndələri Tiflis, Aşqabad, Tehran, İstanbul toylarına belə dəvət olunurdular. Onlar eyni zamanda Tiflisdə, Bakıda keçirilən şərq konsertlərinin ən yaxşı iştirakçıları olardılar. Qarabağ xanəndələrinin səsi sorağı elə yayılırdı ki, hər kəs bu əsrarəngiz torpağı görmək, oranın suyundan, havasından udmaq istəyərdi. Çünki Qarabağda hətta uşaqların belə seygah üstə ağlaması, şahnaz üstə gülməsi məsəli dillər əzbəri idi. Şuşandaları geldim anay, kırmızı koftarım yaşıtım anay, derinden ölmeye çaktım anay, derinden ölmeye çaktım anay, bu ne daşan, bu ne çayel, ölerim derdinden, onu bil, danışma çanda bala, barıkın, ay bu ne
açan da bala bölgüye. Bəli, izlədik və biz bu sujetdə kimləri görmədik ki? Biz bu sujetdə unudulmaz sənətkarlarımızı gördük. Bilirsiniz, nə yadıma düşdü İlham müəllim? Nə yaxşı ki, bizim tədqiqatçılarımız olub. Ümumiyyətlə, Şuşada belə bir dəb olub, belə bir ənənə olub ki, musiqi məclislərində oxuyanlar, sazəndələr, xanəndələr, rəqqaslar öz yerində, həm də musiqi bilicilər olub. Və onlardan biri də Firudin Şuşinski idi ki, o bizə olduqca zəngin, dolğun məlumatları, materialları çatdırıb bugünümüzə. Şuşa məclisləri. Şuşa məclisləri nə ilə fərqlənirdi? Məsələn, Şuşada toylar necə keçirilirdi? Şuşada musiqi məclisləri necə keçirilirdi? Elə öz xatirələriniz əsasında danışın. Mən istəyərdim ki, klasik dövrdən başlayayım. Şuşanın musiqi məclisləri də, toyları da özünə məxsusudur və digər yerlərdə, hətta ölkələrdə rast gəlmədiyimiz şəkildə idi. Belə ki, toyların əvvəlində müğənni oxuyardı, ondan sonra süfrə açılardı, süfrə açılandan sonra şairlərə söz verilərdi, şairlərə söz verildən sonra seçilərdi hansı qoşmalar, muğamlar oxunacaq, ondan sonra abdal artistləri gələrdilər. Şuşanın köhnə bir qədim kəndi var, Abdal Gülaflı. Abdal kəndi özləri indiki dilindən artist deyək, komediya nəvis deyək onlara. Bir də ki, Gülaflının aşıqları. Yalnız burada muğamlar oxunmurdu, xalq mahnıları oxunmurdu. Eyni zamanda məzhəkələr göstərilirdi, gülməli komediyalar göstərilirdi insanlar yorulanda. Ondan sonra Gülaflı aşıqları meydana gəlirdilər. O ki, qaldı bunların təşkili, bu bir mədəniyyət nümunəsi idi. O səviyyə çatmaq üçün, məclisi idarə eləmək üçün, indi kimsə deyə bilər ki, filan toy mən aparmışam. Ancaq Şuşada bir toy məclisin və ya musiqi məclisin hazırlamaq üçün, aparmaq üçün illərlə hazırlıq lazımdır. Şəhərimizin ən tanınmış adamları, həm əruzu gözəl bilən, heyecanı gözəl bilən, musiqini gözəl bilən, xalq ədəbiyyatını gözəl bilən adamlar o cür məclisləri aparırdılar. Ona görə də bu musiqi yayılırdı. Və Şuşa Məclisinin qüdrəti o dərəcə yayılmışdı ki, hətta Çar hökuməti Qafqazı işğal eləyəndən sonra Şuşanın məclis rəhbərləri və müğənniləri Tiflisə dəvət olunurdu. Rəşid Behbudovun atası, Məcid Behbudov, Malbəyli Həmid. Bunlar görünməmiş dərəcə, Seyid Şuşinski görünməmiş dərəcə Şuşadan sonra Şuşa məktəbi nəticəsində Tiflisə böyük hörmət qazandılar. Bu məclislərin birində ki, o zaman ki, dəstgahı oxuyub qurtarırdı Seyid Şuşinski, onun xatirələrindən özüm rast gəlmişəm. Deyir ki, qadınlar necə həvəsə gəlirdilərsə, barmaqlarında, boyunlarında nə vardı, açırdılar, gətin mənim qabağımın içinə qoyurlar. Bu, böyük sənətin nümunəsi idi, böyük aparıcılığı nümunəsi idi, böyük biliyin nümunəsi idi. Yalnız bu musiqi də öyüldü, böyük təfəkkür sahibləri bunu eləyə bilərdi. Rövşən məhəm, ola bilməz ki, babanız sizə danışmasın bizim sənətkarlarımızın belə ustalığı, məharəti haqqında. Eyni zamanda onlar xeyriyyəçi insanlar idilər. Onlar daim deməli, çalışıblar ki, insanlara xeyirxahlıq etsinlər. Vaxtilə Qarabağda məşhur olan bir xanəndə, yaşlı vaxtında, artıq onun toylara təbii ki, dəvət olunmurmuş. Cabbar Qarayaqdıoğlu deməli, bir məclis təşkil edir Şuşa şəhərində. Böyük bir məclis olur orada və Cabbar Qarayaqdıoğlunun adına da təbii ki, o məclisə yığışanlar, müğənnilər, xanəndələr olur. Və bu hesabdan deməli, böyük bir məbləğdə vəsait yığılır və onun son qəpiyinə qədər həmin o tanınmış, yaşı ötmüş xanəndiyə təqdim olunur ki, yəni ki, o hal-hazırda ifa edə bilmir, nəsə qazanc yeri yoxdur. Yəni, belə hallar çox olubdur. Belə hallar çox olubdur. Yəni, bu Şuşalılara xas bir xüsusiyyətdir o. Yaxşılıq, insanlıq, daimə insanlara yaxşılıq etmək, bundan zövq alıblar həmişə. Bəli. Və İlhami müəllim, siz Seyid Şuşinskini xatırladınız. Seyid Şuşinskiyə ağa deyiblər. Yəni, onun
Azərbaycan musiqisində o qədər misilsiz xidmətləri var ki, hətta deyərdim ki, Seyid Uşinski ənənələri bu gün də yaşayır. Çünki Seyid Uşinskinin tələbələri, bizim ustad sənətkarlarımız Əli Baba Məmmədov, Rəsmiyə Sadıqova, Zeynəb xanım Xanlarova və bir çox sənətkarlarımız məhz Seyidin tələbələri olublar. Bəlkə söhbətimizin bu yerində Seyid Uşinskinin ifasına qulaq asaq. Və çox gözəl olar. Sonra yenidən biz davam etdirərik. İzlədik, dinlədik və bu ifada xanəndəyə yaraşan bir tərz gördük. Hə, İlhami müəllim? Bəli. O gözəl, bülbül cəhcəsindən də gözəl onun o zəngüləsini eşitdik. İlhami müəllim, Şuşa ədası, Şuşa xanımlarının özünə məxsus tərzləri olub tarixən. Bu nə ilə bağlıdır? Ta qədim dövrlərdən biz bunu görürük. Bəli. İlk növbədə ənənə ilə bağlıdır. Xanlıq hələ salınmamışdan, Ağdamda Pənah xanlığın əsasını qoyananda, əvvəllər Tərnəkut adlanan Şahbulaq qalasının tikəndə o mədəniyyət var idi. Bu ənənələr etnik mədəniyyətdən gəlib milli mədəniyyət səviyyəsinə yaxınlaşırdı. Ancaq milli mədəniyyət səviyyəsinə çatmaq Şuşada oldu. Şuşada hər tərəfdən, yalnız Şuşanın özündən yox, Şirvandan, Naxçıvandan, Türkiyədən tanınmış müğənnilər, tanınmış ustadlar, söz adamları gəldilər. Mərkəz Şuşa olmaqla, Mərkəz Qarabağ olmaqla bütün Azərbaycan elmi, ədəbi, musiqi düşüncəsi yenidən formalaşdı. Deməzdim, yenidən doğuldu. Əgər bir körpə kimi doğulmuşdursa, qolbudaq atdı, böyüdü və bənzərsiz bir şəkil aldı. Və onun gözəlliyi də bundaydı. O ki, qaldı qadınların rəftarına, yerişinə. Ona görə köhnə Şuşalılar həmişə deyəndə deməzdi ki, mənim nənəm ya sənin ulu nənən xanımdır, dərdi xanım xatındır. Xanım xatın sözünü qoşa işlədərdilər. Ona görə ki, onların şəxsiyyəti ilə davranışı bir-birini tamamlayırdı. Onların şəxsiyyəti ilə davranışı ilə yanaşı başqa insanlara münasibəti özünü tamamlayırdı. Belə ki, onların bir sözü vardı, Qurani Kərimdən gəlir, qonşun acdırsa sən tox yata bilməzsən. Bu ənənə laf qədimdə Qarabağ mədəniyyətindən gəlir. Hökmdarın arvadı ölkənin birinci xanımı və yetimlərin anası sayılır. Şuşada yalnız müğənnilər, bəylər yox. Çoxlu xanımlar var ki, biz ancaq heyf ki, natəvan eşitmişik. Natəvan ətrafında
gözəl xanımlar var ki, onlar yetimlərinin anasıydılar. Onlar haqqında məlumat verilir. Heyf ki, bunların çox hələ çap olunmuyordu. İnşallah biz çap elətdirərik. Deyirdi ki, filan xanım xatın, xanım yox, xanım xatın, hər həftəni cümə axşamı günləri namazdan sonra yetim uşaqlar üçün şahanə süfrə açdırardı. Yetimlər yeyib doymayınca nə özü, nə balaları heç kəs əlin uzadıb bir tikə götürməzdi. Onlar hər bir imkansız adama kömək edirdilər və göstərmirdilər ki, filan xanım, filan xanıma bu hədiyyəni göndəribdi. Toy qabağı bilirdi ki, filan kəsin xanımı toya gedəcək, onun boyunbağısı yoxdur. Bir mücriyə qoyurdu, verirdi nökərə, deyirdi ki, apar bunu ver filan kişinin xanımına, amma demə kim göndəribdi, qoy bəzənsin, toya getsin. Mən istəyərdim ki, o ənələr Şuşada vaxtı ilə olan, müəyyən dərəcədə itmiş və itməkdə olan ənələrlər bugün verilişlərimizlə biz, yazdıqlarımızla geri qaytaraq, bu bizim mənəviyyatımıza böyüklük gətirəcək. Və bilirsiniz, nə yadıma düşdü? Xurşud Banu Natavanın bayaq adını çəkdiniz. Xurşud Banu Natavanın timsalında əlbəttə ki, biz Şuşanın məşhur ziyalı xanımları haqqında saatlarla danışa bilərik. Məsələn, Xurşud Banunun qızı Gönçəbəyimin şeirləri dillər əzbəri idi. Onun da özünə məxsus xeyriyyəçilik missiyası var idi. Amma Şuşa bəyləri də axı özünə məxsus idi. Bilirsiniz, xanımları güclü edən əziz tamaşaçılar, həm də bəylərdir, onların gücüdür. Necə ki, biz Azərbaycanın igid mərd oğullarının sayəsində bugün, bəli, biz Şuşadayıq deyirik və qürurla deyirik. Bax, bundan da danışmaq lazımdır. Üzeyir torpağındayıq. Mən Şuşaya ayağımı qoyan kimi Üzeyir Hacıbəylinin əsərləri yadıma düşdü. Nəhayət ki, Üzeyir torpağına qədəm qoyduq. Bax, bunu söylədik. Şuşa xanəndələrinin həqiqətən də peşəkar musiqidə öz sözlərini söyləməsi həm də Üzeyir bəyin adı ilə bağlıdır. Üzeyir bəy onların hamısını bir yerə yığdı. Hətta, Rövşən əmi, siz daha yaxşı bilirsiniz bu faktı. Cabbar əmi ilə Üzeyir bəyin bir gözəl bir münasibəti var idi. Pərvana xanım, siz çox gözəl qeyd elədiniz. Şuşa xanımları, Şuşa bəyləri xüsusilə seçiliblər. Həmişə bütün məclislərdə, bütün el obanın yığışdığı yerlərdə həmin o bəylərin, xanımların davranışıqları həmişə nümunə olubdur. Bu ünvanla da elə adından məlum olduğu kimi əsl bəy, bizim Üzeyir bəy, yəni ki, musiqi, Azərbaycan musiqisini dünya tanıdan bizim böyük sənətkarımız olub. Üzeyir bəy də bizim əvvəlki sənətkarlardan bəhrələnibdir. İlk dəfə olaraq, deməli, Əbdürrəhim bəy Həkvəvdiyevin Şuşada qoyduğu Leyli Məcnun səhnəciyində, Məcnunun, deməli, Leylinin məzarı üstündə, deməli, həmin ifanı bizim böyük xanəndəmiz Cabbar Qaryağdıoğlu ifa edibdir. Və ilk təəssürat Üzeyir bəyin o vaxt 13 yaşı olubdur. O, bundan elə bil ki, çox müsbət bir aura alıbdır və o ünvanla da gələcəkdə həmin o Leyli Məcnun operasının, elə deyək ki, yaranmasının beşiyi orada qoyulubdur. Bundan başqa, Cabbar Qaryağdıoğlunun bildiyiniz kimi, deməli, 300-dən artıq, 300-500 arası mahnı və təsnifləri vardır və o, bu mahnı və təsnifləri, deməli, yadda saxlamaqla növbəti nəsillərə bunu çatdırıbdır. Bunun nəticəsi olaraq, deməli, bir dəfə Üzeyir bəy, Müslüm Maqamayev və Profesor Bülbül Cabbar Qaryağdıoğlunu konservatoriya dəvət edib. Dəvət ediblər ki, onu mükafatlandırsınlar. Deməli, Cabbar əmi bu mükafatı qəbul eləməyib. O deyib ki, bu xalqın sərvətidir, mən bu xalqın sərvətini qoruyub saxlamışam və onu da növbəti nəsillərə özümə borc bilirəm ki, çatdıram. Və bir də çıxanda otaqdan deyib ki, Üzeyir bəy, xahiş edirəm məni bir də belə işlərə görə narahat etməyəsiniz. Hətta onu da deyim ki, Üzeyir bəydən küsüb Cabbar əmi. Bəli, bəli. Buna görə. Amma sonra Üzeyir bəy onun könlünü alıb. Təbii ki. Bu hallar çox olubdur, onların bu hərəkətləri çox olub. Ondan başqa Cabbar Qaryağdıoğlu 1906-12-ci illər arasında Moskvada, Peterburqda və Varşavada bu mahnı və təsniflərin yazılmasında iştirak edibdir. Hətta həmin dövrdə
Rusiyada deyək ki, hansısa bir konsert, xeyriyyəçi konsert təşkil edibdir və bu xeyriyyəçi konsertindən əldə olunan vəsait də Üzeyir bəyin o vaxtı təhsili üçün istifadə olunubdur. Yəni bu tellər bir-birini çox bağlayıb, onlar arasında bu möhkəm tellər olubdur. Yəni böyük, iki böyük sənətkar belə hadisələr çox olub ikisi arasında bu cür Allah. Bir halda ki biz dahi Üzeyir bəydən danışdıq, dahi bəstəkar haqqında onun nəinki Şuşa, bütövlükdə Azərbaycan musiqisindəki dəsti xətti haqqında çox maraqlı bir sujetimiz var əziz tamaşaçılar. Sujetimizi izləyək, sonra yenidən söhbətimizi davam etdirəcəyik. Azərbaycan musiqi tarixində ilklərə imza atan Üzeyir bəy Hacıbəylidən danışanda təkcə onun çoxsaylı əsərləri deyil, şəxsiyyəti, mənəvi keyfiyyətləri də yada düşür. Üzeyir bəyin Azərbaycan səhnəsinə gətirdiyi istedadlı insanların hamısı onun mənəvi varisləri hesab olunur. Və nəinki dahi bəstəkarın, onun ənənələrini yaşadan musiqiçilərin hər birinin yaradıcılığında sanki bir Qarabağ, Şuşa ab havası var. Profesional musiqi sənətinin banisi, Şərqdə ilk operanın müəllifi, yazıcı dramaturq, ictimai xadim olan Üzeyir Hacıbəylinin hər bir əsərinin yaranma hekayəsi var. Onun yaradıcılığına dövrün sınaqları ilə üz-üzə qalan əsərlər də daxildir. Məsələn, 1918-20-ci illərdə Üzeyir bəyin yazdığı marşları götürək. Sovet rejiminin süqutundan sonra bəstəkarın o illərdə yazdığı əsərləri haqqında səs soraq almaq heç də asan olmadı. Amma Üzeyir bəyin təkcə Koroğlu uverturası bir xalqın qəhrəmanlıq tarixinin izahıdır desək, yəqin ki, səhv etmərik. 1937-ci ildə Akademik Opera və Balet Teatrında Koroğlu operası səhnəyə qoyulmuşdu. Əlbəttə ki, tamaşaçıların hər biri Türk xalqlarının ortaq abidəsi olan Koroğlu dastanı haqqında məlumatlı idilər. Çünki dahi bəstəkar Üzeyir Hacıbəyli məhz Koroğlu dastanı əsasında bu misilsiz operanı yaratmışdı. Və əbəs yerə deyil ki, onu Üzeyir bəy yaradıcılığının zirvəsi, opera sənətinin isə şahı sayırlar. Tədqiqatçıların yazdıqlarına görə Koroğlunun ilk premyerası olduqca uğurla keçib. Hətta Avropa musiqi tənqidçiləri bu əsəri yüksək qiymətləndiriblər. Koroğlu operasının ən maraqlı, ən yadda qalan və döyüş ruhlu hissələrindən biri də uverturadır. Fransızcadan tərcümədə başlanğıc mənasını verən uvertura əsərin əvvəlində səslənir. Koroğlunun uvertura hissəsi 1938-ci ilin aprel ayında Moskvada keçirilən 1-ci Azərbaycan İncəsənəti dekadasının proqramına da salınır. Həmin dekadada uvertura tamaşaçıların xahişi ilə 2 dəfə ifa olunur. Hətta Stalin bu əsəri eşidəndən sonra onu elə bəyənir ki, Üzeyir Hacıbəyliyə və Koroğlunun ifaçısı Bülbülə SSR xalq artisti adı verir. Həmin vaxt Üzeyir bəyin qardaşı Ceyhun bəy Hacıbəyli Parisdə mühacir həyatı yaşayırdı. Üstəlik, repressiyanın sərt dalğası hələ çəkilməmişdi. Amma bu qəhrəmanlıq əsəri, Koroğlu uverturası, sənətin və istedadın bütün çətinliklərə qalib gəldiyini sübut etdi. Stalin Koroğlu uverturasını eşidəndən sonra demək olar ki, Üzeyir bəyin başının üstündəki qara buludlar çəkildi. İzlədik Rövşən müəllim, İlhami müəllim. Sonda Üzeyir bəyin Koroğlu uverturası səsləndi. Bu doğrudan əzəmətli bir musiqidir və bir anlıq bizim qədim folklor nümunələri yadıma düşdü İlhami müəllim. Həmin folklor nümunələri Şuşa ədəbi məclislərində də səslənirdi. Yəni onlar haqqında məlumatlar qeyd olunurdu. Şuşadakı ədəbi məclislər təkcə qəzəliyyatla, sözlə bağlı deyildi. Həm də bu ədəbi məclislər musiqi məclisləri idi İlham müəllim. Sizin bununla bağlı çox maraqlı bir məqalənizi oxumuşdum. Yaxşı olar ki, siz özünüz bu haqda verilişimizdə danışasınız. Demək, Pərvanə xanım, o vaxtki məclislər xan qızı Natəvanın mülkündə keçirilirdi, onun himayəsi altında. Digər məclis isə keçirilirdi Mir Möhsin Nəvvabın evində himayəsi altında. Bunlar Azərbaycan tarixinin ən şanlı səhifələridir, mədəniyyət tarixinin. Və nəhayət,
Keçəcoğlu Məmməddən, o cümlədən Cabbar Qarıoğlu'dan başlayaraq, bir də təbiət demək, musiqi məclisləri vardı. Nə zaman ki, havalar soyuyurdu, payız qış gəlirdi, Nəvvabın, o cümlədən Natəvanın mülkülərində olurdu. Yay olanda, İsa bulağında olurdu. Bax, bir gördüyünüz gözəl bağda olurdu. Nəhayət, bir də ki, cıdır üzündən baxanda, orada Şuşalıların ağzıyaslı kaha dedikləri çox dərin bir mağara var. Onun qarşısında olurdu. Yəni, yay ayları mayın axırından başlayaraq sentyabra qədər bütün Azərbaycanın nümayəndələri toplanırdı. Mən onun axırıncısını görmüşəm 15 yaşım olanda xanəminin axırıncı verilişində, axırıncısı o iştirakını görmüşəm, bəli. Demək, mağaranın qarşısında simavarlar qoyulurdu, köz simavarı, xalçalar salınardı, döşəkçələr, mütəkkələr. Əvvəl şairlər şeirlər oxuyardı. Bəyənilənləri müğənnilər götürərdi ki, hansı qəzəli, hansı qoşmanı oxuyacaqlar. Ondan sonra xanəmi oxuyardı. Bir dəfə bülbül ömrünün sonuna yaxın suya gələndə soruşur ki, xanəmi hardadır? Deyirlər, bax, bülbül, odur mağaranın qarşısında böyük bir məclis var. Birazdan orada oxuyacaq. Bülbül gözləyir, xanəmi o dəstgahı oxuyur. Qurtaranda buradan bir xalq mahnısı oxuyur. Bülbül onu eşidir, oradan gəlir, xanəmi ilə görüşür. Bu mağaranın qarşısında keçirilənlərdə yalnız musiqiçilər iştirak eləmirdi. Şairlər iştirak eləmirdi, alimlər iştirak eləyirdi. Onların ən qüdrətli nümayəndələrindən biri Mir Möhsin Nəvvabdır. Mir Möhsin Nəvvab yalnız musiqiçi, təzkirəçi deyil. Bu adam böyük astronomdur. Bunun özünün ulduzlar haqqında böyük onun özünə məxsus nəzəriyyəsi deyə nəzəriyyəsi var. Eyni zamanda indiki müəyyən dərəcə bir cür baxarlar, bu gipdosçuydu. Bir adam əgər bir xəstəliyə, psixoloji xəstəliyə tutulanda, o dəqiqə məsləhət eləyirdilər ki, müəyyən müddət ağa nə deyəcəksə, onun qəbuluna gedərsən. O sehrlə, sözlə, musiqi ilə, hətta psixoloji sarsıntı keçirilən adamları müalicə eləyərdi. Onun bir təbibliyi də vardı. Bu da qədim Şuşanın təbabət ənənəsindən gəlir. Nəvvab son nümayəndə idi ki, onu bu şəkildə yaşadırdı. Bir hissəsi sözlə, bir hissəsi musiqi ilə. Əgər Azərbaycanın qədim tarixinə, Şuşanın qədim tarixinə gedəndə, Şuşanın və Azərbaycanın söz adamları, sehirkarları düşmənə qələbə çalmaq açıq döyüşdə mümkün deyilsə, seçmə oğulları psixoloji cəhətdən hazırlayırdılar. Biz Mir Möhsin Nəvvabın gözlərinə baxın, şəkilinə baxın, görünməmiş dərəcədə dərin bir əfsunkar adamdır. Bu sadə adam deyil. Bu adam çox indiki dinlə desək, çox psixoloji mənada dərin bir adamdır. İlham müəllim, biz Mir Möhsin Nəvvabın evində də olduq. Daha doğrusu, evinin yerləşdiyi məkanda. Həqiqətən çox çətin anlardı. Azərbaycanın mədəniyyət nümunələri də işğal altındaydı. Şuşanı günlərlə gəzsən, yəqin ki, az olar. Çünki Şuşada hər yerin mistikası var. Hər yerin bir mənəvi anlamı var. Hər yer simvoldur. Şuşa başdan başa sənətkarlar şəhəri və abidələr şəhəridir. Pəhlivana xanım, siz Şuşanın simvollarını dediniz. Şuşanın ən böyük simvollarından biri də qarşısında oturduğumuz bu xavi bülbül gülüdür. Və bu gül dünyanın heç bir yerində o gül bitmir. Onun başqa ona bənzər güllər vardır. O vaxtı Şuşa işğal altında olanda da bizə digər rayonlardan ona bənzər güllər gətirmişlər, amma bu əsl xavi bülbül deyil. Xavi bülbülünün tarixi var. Deməli, o vaxtı xan qızının, deməli, İran şahına ələ verirlər. Orada da hər cür şərait yüksək səviyyədə, hər cür şərait yaradılır. Ancaq xavi bülbül orada yetişmir. Yəni, oradan da o həmin o əmələ gəlib ki, vətən bağı avalbandır, yoxdur üstündə xarı bülbül. Xarı bülbül dünyanın heç bir yerində bitmir dediniz. Xarı bülbül festivalı da dünyanın heç bir yerində keçirilmir. Və bu il Azərbaycanda, məhz Şuşada yenidən xarı bülbül festivalı keçirildi. Bilirsiniz, Bayatı Şiraz təsnifi Qarabağ bülbüllərinin, Tacir Şahmalıoğlunun ifasında səslənmişdi. Amma Xarı Bülbül Festivalında ənənələr yaşayır. Bizim çox istedadlı ifaçılarımızdan biri olan Kənan Bayramovun ifasında səsləndi və biz o əzəməti
daha yaxından hiss etmiş olduq. Həmin festivaldan həmin ifanı istərdik ki, tamaşaçılarımız izləsinlər. Bəli, izlədik. İlham əmin, bir maraqlı məqam da var. Şuşa xanəndələrinin hər birinin adlarının qısaldılmış formaları var. Məsələn, Hacı Hüsü, Məşədi İsi, Malıbəyli Həmid, Seyid adı var Şuşada, Seyid Şuşinski, Xan Şuşinski. Əslində, hər birinin əsl ad soyadları başqadır. Bülbül. Məsələn, Şuşada Paşa adlı adamlar çox olub. Nə ilə bağlıdır bu? Paşa adları, deməli, 20-ci əsrin əvvəllərində qoyulmuş bir addır. Bunun deməli, əsas etibarilə o vaxtı 1918-ci ildə deməli, Türk ordusunun Azərbaycana yardımı nəticəsində deməli, erməni daşnaqlarına qarşı mübarizədə bizə köməklik əlinin yetirdiyinə görə o, onun şərəfinə həmin dövrdən sonra doğulan oğlan uşaqlarının çoxunun adını Paşa adı qoyublar. Mənim bir əmim, deməli 1918-ci il təvəllüdü idi, həmin dövrə düşür. Onun da onun əsasında adını Paşa qoymuşdular. Həmin Paşanın əsl adı İsmail Haqqı Paşadır. O türk, demək, indiki dinləndirsə polkovnik idi. Nuru Paşanın özünün göstərişi ilə Miralak İsmail Haqqı bəy gəlir, xəritələri çəkməyə. Xəritələri gecim mənim babamla, Seyid Miriz Cəfərlə, Cəfəroğlu ilə bütün erməni kətlərinin xəritələrini çəkirlər, gəlirlər, çatırlar Şuşaya. Şuşaya çatanda o adi paltarda olur, Azərbaycan kəndlisinin paltarında olur. Şuşanın bəyləri bunu görən kimi, bunun yerişinə, duruşuna baxan kimi çığırırlar ki, cənablar, gətirin, qurban kəsin, Osmanlı Paşası gəldi. Yəni onun üzünə baxanda biliblər ki, o Osmanlı paşasıdır. Əvvəl istəyib dansın, deyiblər sən osan. Girib evin birinə, sadə paltarını çıxardıb, Miralay paltarını geyinib, çıxıb meydana. Bayram elib Şuşada qurbanlar kəsilibdi. O ki qaldı, çıxıb bazar başı meydan arasına gəzməyə, deyib türk ləhcəsi ilə, hey, erməni, mən türk oğlu türkəm, gəlmişəm, gəlin təslim olun. Paşa adı geniş yayılmağa Şuşada başladı. Bayaq verilişimizdə də biz qeyd elədik ki, həqiqətən bugün Şuşada belə rahat əyləşməyimizdə Azərbaycanın igid, mərd, ər oğullarının böyük bir xidməti var və Qarabağ xanəndələri, Şuşa xanəndələri özləri də həm də musiqi yaradıcıları olublar. Onlar hətta ifa etdikləri təsniflərə, mahnılara ad veriblər. Və bugün Azərbaycan musiqisində Xudayar təsnifi deyilən bir anlayış var. Hətta bu təsnifin Vətən Yaxşıdır mahnısının müəllifi olan ustad sənətkarımız Əli Baba Məmmədov da özü də qeyd elədi ki, artıq həmin təsnif məhz Xudayar təsnifidir. Biz Xudayarın ifasında həmin təsnifi dinləyəndə çox kövrək hisslər keçiririk. Amma o kövrəkliyin, o həzinliyin içərisində böyük bir qalibiyyət var. Qalibiyyətimiz mübarək, əziz tamaşaçılar. Xudayar təsnifi ilə verilişimizi yekunlaşdırırıq. Hər birinizə yenidən Şuşada görüşmək ümidi ilə deyirəm. Sağ olun, salamat qalın. Yaxşıdır, şair sorma vətənə
neden yaşadı? Adı geldi könlüm, dastana döndü, dastana döndü. Şair sorma neden beden yaşadı? Adı geldi könlüm, dastana döndü, dastana döndü. Düşmanı ezirdi, müzaffer oldun. Qarabağ yurdunun köksündə durdun. Düşmanı ezirdi, müzaffer oldun. Namərd gülləsinə qəfil vuruldun. Vətənin uğrunda sən şəhid oldun. Sən şəhid oldun. Namərd gülləsinə qəfil vuruldun. Vətənin uğrunda sən şəhid oldun, sən şəhid oldun. Vahidin şəhrinə nəğmə oxudun, zəfərdən hünərdən çələy toxudun. Vahidin şəhrinə nəğmə oxudun, zəfərdən hünərdən çələy toxudun. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adında dastana döndün, dastana döndün. Xudayar qardaşım qəhrəman oldun, nəğməndə adında dastana döndün, dastana döndün. Şair sorma vətən nədən yaxşıdır? Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Şair sorma nədən, vətən yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Nəğməndə adında, dastana döndü, dastana döndü.